Dünən Gorus-Qafan yolunda Azərbaycana xoş gəlmisiz sözləri yazılmış lövhə asıldı. 30 ilə yaxındır işğal etdikləri torpaqların öz sahiblərinə qayıtmasını həzm eləyə bilməyən ermənilər yenə də özlərini cilovlaya bilmədilər. Ay sağadır Bəcansin, dobro pajalovat v Azərbaycan. Gəlin görün, Sünik qapılarından, yəni Zəngəzur qapılarından daxil olanda yazılıb ki, Azərbaycana xoş gəlmisiniz. Bəs deyirdiniz ki, türklər yoxdur. Ay Armen Koçaryan, ay Babayanlar. Gəlin görün, Yerevanda oturub xalqa xəyanət edənlər. Ey Nikol, sən cavab verəcəksən. Sən düşmənsən. Bu Azərbaycanın xəritəsidir. Baxın, onların hamısı türklərdir. Bu it də sizdən qeyrətlidir. Nikol Paşinyan, bu it sizdən ağıllıdır. Əslində, bu videodakı sözlər erməni millətinin səsidir. Özlərinin də etiraf elədiyi kimi, it də onlardan qeyrətlidir. Ən azından, it yaşadığı evin sahibinə, ona çörək verənə xəyanət etmir. İt əksinə onları qoruyur. Bu millət isə illərlə bizim torpağımızda yaşadı, çörəyimizi yedi, suyumuzu içdi, qonşuluq etdi. Sonda isə bizi öz ata-baba yurdumuzdan didərgin saldı. Xəyanət etdi, itin belə eləmədiyini etdi. Bəli, elə özlərinin də dediyi kimi, Babayanlar, Artunyanlar, indi siz yerinizdə, biz isə öz yerimizdəyik. Amma unutmayın ki, indi belə yaşadığınız yerə görə biz türklərə borclusunuz. Döyüş meydanında Azərbaycan əskərinin qolunu bükə bilməyən ermənilər günün sonunda bu lövhədən acıqlarına çıxırlar. Yoğurcan əsə kara bastik. Ey millət, ey erməni xalqı, millət can, baxın, bunu türklər belə istəyiblər, belə ediblər. Əz bozda inmiş sənslə qozəlüyün. Yenə də xislət, xislət, xislət. Erməniləri görə aparan xislətləri. Səma Cəmal, Baku TV.